Herkese sabah xeyir olsun kızlar. Hər birinizi salamlayıram. Necəsiz? İnşallah yaxşı olasınız. Səhər saat neçədir? 8-in yarısı var. 8-in yarısı da dərsə gedirik. Dərsə gedir deyəndə ki, tezdir. Neçə dəfə elə 8-ə qalmış çıxırdıq. Çünki osta orada sırada dayanırlar. Bu günləri 5-ci gündür gedib yemək nədir paylaşmaq deyirəm, ay Allah, astagfurullah. Şor almaq lazımdır. Keçən dəfə səni qoydum, gəldim burada oturmaq istədim. Şeydə, parkda. Yaş idi sizi dinlər amısı. O da mənim bəxtimdən. Havalar da ki, artıq soyuyor. Günləri doğrudan da uca payız hiss olunur. Mən də o bir səhqəbləri giyindim. Qalınları. Uca camat, uca kurtqaya keçir. Vaxtı ki, artıq jaketə keçmişəm. Amma uca hiss olunur, yaxşıdır. Yenirsiniz qızlar. Nə işlərlə məşğulsuz? Mən paltar yanmaşım hələ də işləmir. Vaxt yoxdur ki, bir dənə onu düzəldək. İşləmir deyəndə ki, işləyirik. Sadəcə olaraq onu işlətmək istəmirəm. Deyirəm, birdən xarab olar. Nəsə olar. Qızlar çox sağ olsun, hamı yazır ki, bəs o alt hissəsinin slivini təmizdə. Onları eləyirəm, amma yəni məndə ora hamısı tərtəmizdir. Sadəcə usta gəlib baxmalıdır. Buranı pişirir, hamısı necə bu yağ, qeşin potuş-motuş deyə. Qeşin pişirdi. Rəngi də qeşin. Həm buradan hamı məktəbə gedir. Məktəbə gedəcəkdir. Yoxdur, şeydir, burada çoxdur uşaq. Binanın qabağıdır. Bura yaxşı sakitdir. Aşağı tərəf, o tərəf soyuqdur. Elə bir ki, ayrı-ayrı İzmirdənyalara keçirsən. Orada soyuq, burada da ki, isti. Hə, oğlum evdə qaldı. Günlər həkimə gedəcək. Yox, diş həkiminə gedəcək. Onun üçün də ki, birazdan gedib sütlə bildirçin yumurtasının qarşısında. Süt var, siz niyə içmirsən? Mən süt elə bir içəmirəm. Ha, gel kakao gedim almaya. Ha, həkimə gedəcək. Sonra mən bünnə bağa gedəcəm. Uşaqlar üçün görüm nələr pişirəm. Dünənlər su pişirdim, heç onu çəkib eləmədim. İstədim, heç çəkim, amma da dalını gətirə bilmədim. Vermişik, supu elədim. İndi ət, qeymə əti çıxardım dondurucudan. Həkim əti çəkim, makaronla, soğan çayla, qatıq da gəri almaq lazımdır ki, sarımsaq qatıqla yiyəs. Mən sarımsaq elə belə, sarımsaq qatıq. Yoxdur, makaronla da, makaronla. Gəlməyiblər, bunlar yenə gəlməyiblər. Günənlərdir ki, 5 deyil ki, və niyə gəlməyiblər? Həkim hüzürlər düşüb, gəlməyiblər. Mən də dedim, şor alaram. Yo, var, maşın buradadır. Hə, bəb elə, onda qızlar evdə görüşərik. Lobya neçədir? 1.50. Sənə yaxşı. Keçən dəfə 2.50 qəpiydi burada. İndi 1.50-yə nə yaxşı götürüm. Doğrudan. Mən uşaqlara görə həsrət qalmışam bu lobiyə. Yemirlər. İndi de. Hə. Alın, götürüm. Qızlar, aldım. Lobiyamı da aldım. Şurada aldım. Şurada 3 ədəd götürdüm. Gəlib burada oturmaq istəyirəm. Buranın da hər səhər-səhərdəki yuyurlar. Mən də gəlib burada otura bilmirəm. Günortada oturmaq olmur. Çox günəşli olur.
Ama səhərlər mən başım gəldi bu evləri tuturmaq. Tək olanda da mülak başı gəlir. Bilmem, nədənsə. Bilmem, insan öz fikirlərinə dalır, bilmem. Məsə xoşum gəlir. Bir evə gedim. Bir də qızlar. Keçən dəfə topluluğa paylaşmışdım. Kim ki Xəzər tərəfdə, Əhmədli tərəfdə, Xəzərslan tərəfdə yaxşı riyaziyyat müəlliməsi istəyirsə, mütləq əlaqə saxlasın. Biz çox gözəl, cavan, çox gözəl müəllimə var, riyaziyyat müəlliməsi. Onunla əlaqə saxlaya bilərsiniz. Onun əlaqə nömrəsindəki videonun alt bölməsinə paylaşacağım. Müəllimənin adı Dilbər müəllimədir. Cavan olmağına baxmayaraq, yəni indi bilirsiniz ki, cavanlar daha belə öz işlərinə bir daha güclü yanaşırlar. Gəldim qızlar, gəldim. Çörək xəmirini hazırladım, amma evə gələn kimi bir iki dənə qabım var idi. Onu yumaq istədim, gördüm ki, qazımız kəsilib. Qazımız kəsilib deyəndə ki, keçən dəfə kredit götürmüşdüm. Yadımdan çıxıb ki, bunu yükləmək lazımdır. Gəldim, gördüm ki, qaz yoxdur. Hə, tez qaça-qaça getdim marketə, qazı yüklədim, gəldim, biraz gözlədim ki, nə yaxşı ki, koda düşməyib. Gərək, heç vaxt belə şey olmazdı. Yadımdan çıxırdı. Bu dəfə yadımdan çıxdı. Kabaçok var idi. Kabaçok görünəqinə düşüb. Dondurucu yox, xalacəngdə qalıb. İndi bunun bəzi yerlərini, xarab yerlərini götürəcəm. Bunu hazırlayacağım. Gördüyünüz kimi lobya aldım. Uşaqlar üçün lobya bişirərəm. İndi oğluma süt verdim. İndi biraz keçib üstündən. İndi bundan verim. Şordan verim, yesin. Bunun birini apararım bağa, o birisilər də qalar burada. Hadi elə. Soram nə? Bu da elə qalıb burada elə. Bilmem bunu hara qoyum. Yəni yer tapa bilmirəm ona. Çayı da dəmləmişəm. Özüm də bir dənə bir stəkan su içim. Bir dənə baxaq görək. Tərəziyə çıxaq. Tərəzidə nə qədər yiyin. Sər-sər çıxmışdım. Tərəziyə. Elə bir ki, burada yer oynuyor. Ay, mən bunu hara qoymuşdum ki, belə tərpənmirdi. Bu nəhayət bunu düzəltdiyim bir dənə çıxın üstünə.
64. Ne bileyim, özümde çok kaldım. Şor çörəyi bizdə uşaqlar elə də çox yemirlər. Bir dənə yemək yeyirlər. Çoğum çağırım yeməyini yesin. Mən də başlayım yeməyimi bişirmə. Bilmem, birinci lobyaları təmizləyim. Lobya eləyərəm bu günləri. Allah düş ki, sup var. Dünən sup eləmişdim. Sup durur. Məncə bəsdir də. 2 günlük bəsdir. Çörəyi bir dənə hazırlayacağım. 2 dənə çörəyi eləyərəm. Vəssalam. Lobyaları hamısını yudum. 2 manat 60 qəpiyi almışdım. Mən əslində 2 kiloluq istəyirdim. Gördüm sonra dedi 2 manat 60 qəpiyi daha saxladım. Bu biraz suda qalsın. Bir neçə dəfə. Yaxalayım onu. Çörəyin də xəmirini beləncinə qoydum. Qabın içərisində indi gözləyəcəm bir damcı yayılsın. Üzərinə, bilmem, baxacam, ya yumurta vuraram, yoxsa vurmaram. Və belə. Burada da obisi, çörənin obisi hissəsi qalıb. Və salam. Buradakı, baxın, belə düzəltdim, belə qoydum. Qabları, qapaqlarını, yaşıl qapaqları tapdım. Dedim, hələli belə eyni rəngdə olsun. Bunlar da yaşıl idi deyənə, bunlar da. Bax, beləncinə qoydum. Məncə pis deyil, yaxşı alındı. İndi mən yaxşıca lobyaları yuyum. Qabaqları da tulladım, atdım. Təmizlədim, gördüm, içi xoşuma gəlmirdi, yapışırdı. Ona görə onu atdım. Çox heyif. Onu çox uzatdım. Geri uzatmayaydım. Çayın altını yandırdım. Mən də çayımı içeyim. Saat hal-hazırda 11-ə qalıb. Yeməyi bişirim, qutarım sonra. Çörəyə də görsünüz, yavaş-yavaş yayılır. Yeməyim də artıq hazır. Üzərinə yumurtanı vurum. Bizdə uşaqlar lobyanı yumurtasız yemir. Bak belə. Üzərini də bağlayacağım. Qalacaq pişə-pişə. Belə. Qapağını dağlayıram. Qoy bu pişsin. Mən də çay süsüm. Yeməyim də hazırdır. İndi əti də çəkim. Kotlet eləyim kartuşka ilə yanında. Vəsəl. Çayımı süzdüm. Axşamda artıq saat 7-nin yarısını tez videonu montajlayım. Görüm nə çəkmişəm, nə çəkməmişəm. Kartuşka qızartdım. Birazını uşaqlar üçün saxlayacağım. Birazını götürəcəm. Bağa. Burada da ki, lobya da uşaqlara tapışırmışam. Çörəyi də bişirdim. Çörəyi də eləmişəm. Hamısının hər şey hazırdır. Uşaqlara bu çörəyi saxladım. Lazım olsa qızıma deyərəm. Özü çörəyi hazırlayar. Öyrətmişəm, artıq bilir. Bu tavanı da qoydum istaha. Bu qeşəncinə istansın, yumuşalsın, onu da yuyum. Gedib gələndə elə də işim çox olmasın. Nəsin, nəsin gəlsin, aparsın. Bax, belə qızlar. Yeməyimi hər şey elədim. Mebelin üstünü silmədim bu günləri. Sabah saat gedəcəm bağa. Bağda nə qədər iş var. Çox elə də özümü yormadım. Saçma boya qoydum. Amma saçımı yaxşı tutmadı. Heç yaxşı tutmadı. Və belə. Burada sağollaşım mən sizinlə. Ümid edirəm ki, videonu bəyəndiniz. Yəni, inşallah ki, bəyənərsiniz.
Sağ olun, hər birinizi öpürəm. İnşallah sabahlar bilmirəm video çəkib paylaşa bilərəm yoxsa yox. Bazar günü bilmem paylaşa bilərəm yoxsa yox. Paylaşsam nəsə də kiçik 1 dəqiqəli, 2 dəqiqəli, 3 dəqiqəli nəsə paylaşa bilərəm. O da ki vaxtım olsa. Belə qızlar, mən gedim, yavaş-yavaş hazırlaşım, videonu montajlayım sizin üçün. İnşallah ki bəyənərsiz. Sağ olun, sağla qalın. İnşallah sabah bilmem də gələn videoda görüşmək ümidi ilə. Hər birinizi öpürəm, özünüzə yaxşı baxın. Hələlik.